Odlar yurdu Azərbaycan qədim tarixə və nadir mədəni irsə malikdir. Avrasiyada, Şərqi Avropa ilə Qərbi Asiyanın arasında yerləşən Azərbaycan, həm də Asiya ilə Avropa arasında ən cəlbedici nəqliyyat dəhlizlərindən sayılan Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutunun əsas və mühüm iştirakçılarından biridir. Bu marşrutun digər iştirakçıları Qazaxıstan, Gürcüstan, Rumıniya, Polşa və Türkiyədir. Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu qısa və sürətlidir. Siyasi baxımdan sabit ölkələrdən keçir. Bu da yüklərin nəql edilməsinin təhlükəsizliyi və proqnozlaşdırılması üçün çox əhəmiyyətlidir. ASKO bu marşrutun ən mühüm iştirakçılarından biridir. Azərbaycan-Xəzər dəniz gəmiçiliyinin əsası 1858-ci ildə Qafqaz və Merkuri gəmiçilik şirkətinin yaradılması ilə qoyulub. Dövlət başçısı İlham Əliyevin müvafiq sərəncamına əsasən 22 oktyabr 2013-cü ildə Respublikada mövcud olan iki böyük donanmanın Azərbaycan Dövlət Xəzər Dəniz Gəmiçiliyi və Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Xəzər Dəniz Neft Donanmasının birləşdirilərək yenidən təşkil olunması yolu ilə Azərbaycan-Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti yaradılıb. 2018-ci ildə şirkət özünün 160 illiyini qeyd edib və bugün fəaliyyətini ASKO brendi altında davam etdirir. ASKO-nun 9 mindən artıq əməkdaşı var. Donanmasında olan gəmilərin müxtəlifliyinə görə Azərbaycan-Xəzər dəniz gəmiçiliyi dünyada unikal gəmiçilik şirkətlərindən biri hesab edilir. Şirkətin 15-dən artıq növdə 264 gəmisi mövcuddur. Ticarət donanmasının tərkibində 52 gəmi var ki, onlar da Xəzər, Qara və Aralıq dənizlərində müxtəlif təyinatlı yüklərin və sərnişinlərin daşınmasını həyata keçirir. Bu donanmaya tankerlər, gəmi bərələr, universal quru yük gəmiləri, RORO tipli gəmilər daxildir. İxtisaslaşmış donanma Xəzər dənizində neft-qaz sahəsində xidmət göstərən 212 gəmidən ibarətdir. Bu donanmaya kran, təchizat yedək, yanğın söndürən, boru düzən, geoloji kəşfiyyat, dalğıc gəmiləri, barışlar və digər gəmi növləri daxildir. ASKO-nun hər iki donanması yeni, müasir gəmilərlə zənginləşir. Son 6 il ərzində gəmiçiliyin donanmasının tərkibinə 20 yeni gəmi qatılıb. Hazırda isə ASKO-nun sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda 2 ədəd unikal RO-PAX tipli gəmi bərənin və 4 ədəd unikal tankerin tikintisi davam edir. Şirkətin tərkibində gəmilərin təmiri və tikintisi üçün 2 zavod mövcuddur. Burada yerli və xarici şirkətlərə məxsus gəmilərə bütün növ təmir və texniki xidmət göstərilir. Hər iki zavod müasir avadanlıqlarla zənginləşir və yeni yaradılan sexlər vasitəsilə təmir prosesinin effektivliyi artırılır. Diplomu dünyanın 170-dən çox ölkəsi tərəfindən tanınan Azərbaycan Dövlət Dəniz Akademiyası isə yüksək ixtisaslı dənizçilər hazırlayır. Azərbaycan Dövlət Dəniz Akademiyasının tələbələri isə ASKO-nun əsas kadr bazasıdır. Akademiyada dənizçilik ixtisasları üzrə təhsilin bütün pillələrində yüksək səviyyədə müasir standartlara cavab verən tədris prosesi qurulub.
tədris müəssisəsinin məzunları yalnız Xəzər dənizində deyil, dünyanın bütün sularında üzən gəmilərdə, aparıcı beynəlxalq şirkətlərdə, limanlarda, gəmi təmiri müəssisələrində çalışırlar. Diplom və sertifikatları, beynəlxalq səviyyədə tanınan akademiyanın fəaliyyəti çox şaxəli olmaqla, həm yüksək ixtisaslı dənizçi kadrların hazırlanması, həm də onların ixtisas artırma və yenidən hazırlanması istiqamətləri ilə xarakterikdir. Azərbaycan Dövlət Dəniz Akademiyasının nəzdində fəaliyyət göstərən təlim-tədris mərkəzi dənizçilərin təlimləndirilməsi işini yerinə yetirir. 2014-cü ildən ASKO Xəzər dənizinin hüdudlarından kənarda da fəaliyyətini bərpa edib. Hazırda şirkətin ümumilikdə 14 gəmisi Qara dəniz və Aralıq dənizi hövzələrində istismar edilir. ASKO, Asiya və Avropa arasında ən qısa körpü.